Göranboyda qəzalı binaların sakinləri 3 aydır ki kirayə pullarını ala bilmirlər. Söhbət rayonun Məmməd Məhərrəmov və Cəfər Cabbarlı küçələrində sökülən 2 mərtəbəli binalardan gedir. 50 ildən artıqdır inşa edilən binalar bir neçə müddət idi qəzalı vəziyyətə düşmüşdü. Ötən ilin yay aylarından kirayə mənzillərə çıxan sakinlərə müqaviləyə əsasən 250 manat kirayə pulu ödənilir. Bu ilin yanvar ayından isə ödəniş dayandırılıb. Göranboy rayonunda Cəfər Cabbarlı küçəsindəki həmçinin Məmməd Məhərrəmov 22-də söküntü işləri yarımçıq qalıb. Sakinlər bildirdi ki, nə yeni mənzilin tikintisinə başlanılır, nə də onlara ödənilməli olan kirayə haqqı verilir. Bizə müqavilə bağladılar və bizə 5 gün müddətinə oradan çıxartdılar, bizi 5 gün ərzində çıxartdılar. Bizə ümumiyyətlə qadağa qoydular ki, bu territoriyaya keçməyin. Bir də 3-cü aydır ki, bizə pul ödənmir. Biz kirələrdə səpələnmişik, çöllərə səpələnmişik. Bizi də elə həmin vaxtda çıxartdılar. Türkün sözü başımızın üstündən kəsdilər ki, tez olun, tez olun. Elə ala tələsi, qara tələsi çıxmışıq. Elə biz çıxdıq, gəldilər içini, zadını dağıtdılar. Elə elə də bina qalıbdı. İyul ayının 3-ündə gəldilər, qazımızı, işığımızı kəsdilər. Bizi çıxartdılar çölə. Elə o vaxtından bugünkü günə kimi çöllədik. Bax, binanın da görürsünüz da yerini. Nə tikilir, nə bir irəliləyiş var, heç nə yoxdur. Bugün səhər-səhər bizim özümüzün əlaqəmiz olmuşdur. Nazirlər Kabinetindən əlaqə qurmuşuq. Məktubun üstü yazılıbdır. Bir həftə ərzində vətəndaşların kirayə haqqı ödəniləcək. 2 aylığı, yəni yanvar, fevral ayları ödəniləcək. Bu barədə də vətəndaşlara da müraciət olunubdur. İcra hakimiyyətində qəbulda olublar. Qəbulda da onlara başa salınıb ki, yəni ki, narahat olmayın, sizin kirayə pullarınız ödəniləcək. Yaxın vaxtlarda da, yəni aprel, may aylarında da binaların tikintisinə başlanacaq. Xanım Mircəfərli, Rahim Məmmədov, Dünya TV.